Zəngilan rayon 1930-cu ildə təşkil olunmuşdur. Azərbaycan SSR-i Mərkəzi İcariyyə Komitəsi arxiv fondunda mühafizə edilən sənədlərdə göstərilir ki, Zəngilan rayonu Azərbaycan Respublikası Mərkəzi İcariyyə Komitəsinin və Xalq Komissarları Sovetinin 30 avqust 1930-cu il tarixli qərarı ilə təşkil olunmuş və birinci kateqoriya rayonların siyahılarına daxil edilmişdir. Sovet quruluşunu bərqərar olduğu 70 ildə rayonun ərazi vahidlərində bir neçə dəfə dəyişiklik baş vermişdir. Bütün hallarda dəyişiklik qonşu Qubadlı rayonunun Zəngilanın tərkibinə qatılması və ayrılması ilə əlaqədar olmuşdur. Belə ki, Azərbaycan SSR Mərkəzi İcariyyə Komitəsinin 24 noyabr 1931-ci il tarixli qərarı ilə Qubadlı rayonu 18 kənd sovetli ilə birlikdə Mart Zəngilan rayonu ərazisində daxil edilmişdir. Hikmətçiya, Qarabağda. Qarabağ təbiətin sərvətidir, varıdır. Azərbaycan yurdunun solmayan gülzarıdır. Hüsnü yaşıl bağları, yuqarı dağlarıdır. Başqa ətirlə açır qönçələr Qarabağda, min ilin yorğunu da dirçələr Qarabağda. Dağlarının başında Şuşa zümrüd tacıdır. Bərdə ağdan Füzuli, daim qardaş bacıdır. Könlün bu xoş yerlərin həmişə möhtacıdır. Hər daşını görənlər dirçələr Qarabağda, min ilin yorğunu da dincələr Qarabağda. Köksümdə hər qayası tarixləşib tünc olan, yenilməz abidəmdir yerdən göyə ucalan. Yaşı yüzü ölçsə də yoxdur burada qocalan. İnsan ömrü çətin ki, köçəylər Qarabağda, min ilin yorğunu da dincələr Qarabağda. Neçə səslər getirib bu yerlərin havası, doymursan dinləməkdən neçə təzə avazı. Qulaqdan getmir bu an xoş musiqi sədası, bülbül tək ötür hətta sərçələr Qarabağda, min ilin yorğunu da dincələr Qarabağda. 10 noyabr 2020-ci il Azərbaycan tarixinə qızıl hərflərlə yazıldı. 10 noyabr Qarabağın işğaldan azad olunan günüdür. Qarabağın ərazisində yerləşən Zəngilan şəhərinin təbiəti haqqında mən sizə məlumat verəcəm. 707 kvadrat kilometr əraziyə sahib olan Zəngilan şəhəri Kiçik Qafqaz dağlarının cənub tərəfindən arzboyu əraziləri əhatə edir. Burada zəngin qızıl yataqları mövcuddur. Zəngilan şəhərinin ərazisindən axan Oxçu və Bərgüdaş çayların arasında Süzən dağ silsiləsi yerləşir. Cənub şərqə doğru enərək isə Ağoyuq düzünü əmələ gətirir. Oxçu çayının hər iki sahilini karst mağaraları əhatə edir. Dağlıq ərazilərdə enli yarpaqlı sıx meşələr mövcuddur. Ərazisi dərman bitkiləri və bulaqlarla zəngindir. Ərazisindən gil, mərmər və tikinti daşı və s. kimi materialları əldə etmək olar. Zənginan şəhərinin dağ çaylarına Həkəri, Bəsit və Oxçu çayları aiddir. Azərbaycan ərazisinin hər bir yerin təbiəti insana gözəlliklər bəxş edir. Biz bu gözəlliklərə sahib çıxıb onları qorumalıyıq. Qarabağın gözəl təbiətini görmək isə hamımızın arzusudur. Mən inanıram ki, bir gün bu gözəllikləri biz şahid olacağıq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Yeridi ordu üstə. Onsuz da şairdir bu xalq. Ayrı nə olmalıydı işğal olanda torpaq. Qarabağ köynəyi göynətdi yurdu. Əli yalın xalq üstə yeridə ordu. Əlinin gücü çatan əli ilə, dilinin gücü çatan dili ilə, şairlər şeiri ilə yeridə ordu üstə. Qarabağ hamını şəhid etdi. Hərə qəlbində nə isə dəfn etdi. Qəbirstanlıqlar böyüyür. Qəbirlər yeridə ordu üstə. Ruhlar yeridə ordu üstə. Döyüş gedir sərhədlərdə, səngərlərdə. Atəşkəs pozulanda, döyüş gedir prezidentlər görüşəndə. Rayon ərazisi 707 km kvadratdır, əhalisi isə 44.800 nəfərdir. Bu ərazinin faydalı qazıntılar ilə zəngindir. Buna misal olaraq qara mərmər, qızıl, əhəngdaşı nümunə göstərmək olar. Həmçinin müxtəlif qədimi abidələr də bu torpaqlarda yerləşir. Bunlar Koroğlu daşı,
Məmmədə türbəsini nümunə göstərmək olar. Həmçinin bu ərazilərdə müxtəlif tanınmış şəxsiyyətlər də anada olmuş və burada böyümüşdür. Bunların nümunə olaraq Bağırov, Bayram, Məmmədu, Müşik kimi tanınmış şəxslər nümunə göstərmək olar. Amma tarix 29 oktyabr 1993-cü il olub da Zəngilan rayonu erməni işğalçılar tərəfindən işğal olunmuşdur. 27 il işğal altında qaldıqdan sonra 20 oktyabr 2020-ci ildə rəşadətdə Azərbaycan ordusu Zəngilan rayonunu işğalçılardan azad etmişdir. Eşq olsun Azərbaycan ordusuna, Qarabağ Azərbaycanlı. Neçə səslər yetirib bu yerlərin havası, doymursan dinləməkdən neçə təzə avazı. Qulaqdan getmir bu an xoş musiqi sədası. Bülbül tək ötür hətta sərçilər Qarabağda, min ilin yorğunu da dincələr Qarabağda. Gözlərindən ağ gələr bu yerdən paymanın, qolunda qurban verər hər övladı canın. Döyünən ürəyidir doğma Azərbaycanın. Gündüzlər Qarabağda, gecələr Qarabağda, min ilin yorğunu da dincələr Qarabağda. Sən qulaq as, eşidirsən mi gəlir həm bağırdı həm bu avaz. Bilirəm tərkibində vardı şəhid məzarları. Və bir də görmüsən bu özünə qəbir qazanları. Sənə görə nə qədər getdi can, amma ki dəyər buna. Ölümünə doğru gedər addım atsa əgər bular. Bizim bu torpaqlara düşmən indi mi varisdi? Onlara qan utduran İbrahimov mübarizdi. O cür nə oğul getdi vətən çağırmışdı deyə. Tapılan məktubunda vətən yazılmışdı deyə. O burada olmasa belə hər zaman bu qəlbimizdə. Qarabağı geri qaytarsa qalmayacaq dərdimizdə. Nə qədər etsəm belə az millətə, sözümü dərk edə bilər azı min nəfər. Bəlkə də bir dəfə geri dönüb anlasaq, yaşamaq olarmı hərbiçi olmasa. Qurban oldum mən sənə burda, doldum qəm səra oradan. Bura görsən məz cənnətində pırlar üzümə qapanar mı tanrı. Ya, ne oldu Paşinyan? Yol çekirdin Cebrail'a. Reaksiye edirdin. Ne oldu be status? Cehenneme gitti status.